Ankara və İrəvan birbaşa quru ticarətinə başlamaq barədə razılığa gəliblər. Bölgə TV xəbər verir ki, bu barədə Türkiyənin T24 nəşri məlumat yayıb. Əvvəllər ölkələr arasında yük daşınmalar Gürcüstanda vasitəçilər vasitəsilə həyata keçirilir və təkrar ixrac kimi təsnif edilirdi. Yük artıq bütün səyahəti boyunca erkin ixrac statusunu saxlayacaq. Tərəflər bu addımı normallaşma prosesinin bir hissəsi olaraq atırlar. Ölkələr arasında birbaşa hava yük reysləri artıq başlayıb. Türkiyə-Ermənistan biznesinin inkişafı üzrə İcra Şurasının sədr müavini Noyan Soyakın sözlərinə görə qərar bir müddət əvvəl verilib və texniki işlər artıq başlayıb. O həmçinin qeyd edib ki, yeni sxem türk şirkətləri üçün əlavə xərcləri 10-15% azaldacaq. Ermənistan Statistika Komitəsinin məlumatına görə Türkiyə ilə Ermənistan arasında iki tərəfli ticarət 2024-cü ildə 336 milyon dolları keçib. Türkiyədən Ermənistana ixrac təxminən 335 milyon dollar təşkil edib və bu daşınmaların təxminən 40% quru yolu ilə Gürcüstan ərazisindən daşınıb. Türkiyənin Ermənistana əsas ixrac məhsullarına maşın və mexaniki avadanlıqlar, dəmir və polad məhsulları, digər sənaye malları və tekstil məhsulları daxildir.